zamanlar sosial şəbəkələrdə İran milli şəxslərin aktivliyi nümayiş etdirməsi müşahidə olunur. Zamanlamaya diqqət yetirsək, bunun təsadüf olmadığını görə bilərik. İranın sosial şəbəkələr üzərindən də şəbəkələşməsi və zaman-zaman dini inancı olan insanları provokasiyaya çəkməsi heç kəsə sir deyil. İrandan maliyyələşən bir qrup troll dəstəsi daim peşəkar şəkildə cəmiyyətdə qarşı durma yaratmağa hesablanan addımlar atıb. Bu dəfəki kampaniyada trollar sosial şəbəkələrdə İranın maraqlarına zidd olan informasiya və postları izləyir və qrup şəklində həmin paylaşımlara rəy bildirir. Konkret olaraq İranın təəssüfkeşliyini çəkirlər. Troll dəstələrində daha çox gənclər cəmləşdirilib, onların arasında qadınlara da rast gəlinir. Həmin şəxslərin profillərinə diqqət yetirdikdə aydın olur ki, profil və ya səhifə feykdir. Orada ancaq və ancaq molla rejiminin siyasətinə haqq qazandıran fikirlər yer alır. Məlumatlara görə həmin bu sosial şəbəkə desantları və diversantları bilavasitə İranın kəşfiyyat orqanları tərəfindən idarə olunur və onlara bu işə görə maliyyə dəstəyi də göstərilir. Yazdıqları rəylər əsasən eyni məzmunda olur ki, bu da dəstələrin xüsusi tezislər əsasında işlədiklərinə deməyə əsas verir. İsrail-Həmas qarşıdurmasından sonra isə bu cür troll dəstələrinin aktivliyi daha da artıb. Məqsəd inanclı insanları manipulyasiya etmək və qızışdırıcı addımlar atmaqdır. Bu da çox təhlükəli oyundur. Burada İsrail-Həmas qarşıdurması üzərindən emosiyaları körükləmək və etnik zəmində problem yaratmaq ssenarisi ön plana çıxır. Xüsusilə Dağıstandakı olaylardan sonra əhali son dərəcə diqqətli olmalıdır. Unutmamalıyıq ki, sülh danışıqları ilə bağlı prosesi pozan qüvvələr var və bu dönəmdə birlik və bərabərliyimiz həyati əhəmiyyət daşıyır. Stabilliyin pozulması üçün hər cür addımlar atıla bilər və vətəndaşlar olaraq bu istiqamətdə sayğılığımızı itirməməliyik. Leyla Səməndər, Həsən Əsədov, Misiya TV.